Azərbaycan xalq artisti, tanınmış xanəndə Alim Qasımov Türkiyənin Rize şəhərində istirahət edir. Oxaz xəbər verir ki, Alim Qasımov istirahət etdiyi məkanda mahnı da ifa edib. O, Qurban Bayramı ilə bağlı təbriklərini oxuduğu mahnı ilə çatdırıb. Əzizim, aydın olsun, günləriz aydın olsun, bugün bayram günüdür, əman ay əman, qurbanlar qəbul olsun, bugün bayram günüdür, qurbanlar Sağ olun, çok sağ olun.